Ali təhsilin sonuncu səviyyəsi bakalavriyat səviyyəsidir. Bu səviyyədə də təhsil alan tələbələrimizin təqaüdləri akademik göstəricilərindən asılı olaraq fərqlənir. Ən yüksək akademik göstəricisi olan, yəni 91-100 bal arasında akademik göstəricisi olan tələbələrimiz əlaçı təqaüdü alırlar və onların təqaüdlərinin məbləği 130 manatdan 156 manata qaldırılmışdır və onların sayı 18 min nəfərdən çoxdur. İkinci kateqoriya həvəsləndirici təqaüd alan tələbələrimizdir bakalavriyat səviyyəsində. Onların akademik göstəriciləri 71 baldan 100 bala dək dəyişir və onların sayı 25 min nəfərə yaxındır və onların təqaüdlərin məbləği 110 manatdan 132 manata qaldırılmışdır. Üçüncü qrup bakalavriyat səviyyəsində təhsil alan tələbələrimiz sadə təqaüd alan tələbələrimizdir. Onların sayı 53.200 nəfərə yaxındır və onların təqaüdlərinin məbləği 75 manatdan 90 manata qaldırılmışdır. Bütövlükdə bakalavriyat səviyyəsində təhsil alan tələbələrimizin 52.7%-i, yəni 96.400-dən artıq tələbə təqaüdü ilə əhatə olunur.